Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bu il fevralın 28-də Ukraynanın Xarkov şəhərində baş vermiş toquşmalar zamanı ağır güllə yarası almış Azərbaycan vətəndaşı Samir Tahirov yaxın vaxtlarda vətənə qayıdacaq. Bu barədə Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyası məlumat yayıb. Məlumatda deyilir ki, Samir Tahirov ilk olaraq Xarkov şəhər Balakleskaya klinik xəstəxanasına yerləşdirilib. O, iki dəfə əməliyyat olunsa da vəziyyəti kritik ağır kimi qiymətləndirilib. Martın 18-də humanitar dəhliz vasitəsilə xüsusi təcili tibbi yardım avtomobili ilə Moldovaya təxliyə edilib. Bu ölkənin paytaxtı Kişinyovdakı xəstəxanalardan birinə yerləşdirilib və əlavə iki cərrahi əməliyyat keçirib. Həyati riski yaralının daha peşəkar və ixtisaslaşmış tibb müəssisəsində yekun əməliyyat və müalicə olunması zərurəti nəzərə alınaraq, aprelin 1-də təcili tibbi yardım təyyarəsi ilə Türkiyənin paytaxtı Ankara'ya aparılaraq Gülhanə Hərbi Tibb Akademiyasına yerləşdirilib. Türk həkimlərinin səyləri nəticəsində Tahirov sağlamlığına qovuşub. Son həkim komissiyasının qərarından sonra onun ölkəyə göndərilməsi gözlənilir. Bildirək ki, sürücünün Türkiyəyə nəqli və müalicəsi xərclərini Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyası qarşılayıb. Xəbər verdiyimiz kimi tanınmış ginekoloq həkim Xalidə Kəngərinin intihar etdiyi iddia olunur. Məşhur ginekoloqun özünü Yasamal rayonunda yaşadığı binanın 11-ci mərtəbəsindən atdığı deyilir. Hadisədən sonra yaxınları, dostları, mediaya Xalidə Kəngərinin özünü binadan atmasının ağlabatan olmadığını deyiblər. Bununla bağlı onun idmançı rəfiqələri danışıb. Azərbaycanın qadın paracudoçusu, ötən il Tokyo Paralimpiyasında ölkəyə 5-ci qızıl medalı qazandıran xanım Hüseynova Xalidənin intihar etməsinin mümkün olmadığını bildirib. Mümkün deyil ki, Xalidə intihar etsin. Deyirlər ki, yoldaşının psixoloji problemləri olub. Xeyr, elə deyil. Xalidənin yoldaşı Dövlət Gömrük Komitəsində çalışır. Gömrükdə işləyənin psixoloji problemləri ola bilər. Düşünürəm ki, dövlət işində işləyənlərin belə bir problemi olmamalıdır. Xalidə elə yaxşı insan idi ki, kimi dindirirsən, onun güləriz, mərhəmətli, dünyanı sevən insan olduğunu deyərdi. Həmin gün əməliyyata gedib, əhvalı yaxşı olub. Mən istəmirəm ki, bunun üstü intihar kimi bağlansın, deyə o əlavə edib. Xanım Hüseynova bildirib ki, həyat yoldaşı onu özünü binadan atmağa məcbur edə bilərdi. Mən özüm əvvəllər onun bədənində göy qançırlar görmüşəm, amma üzünə vurmamışam. Xalidə Kəngərlinin illərlə yoldaşı tərəfindən qapalı şəraitdə saxlanılması barədə gəzən söz-söhbətlər də doğru deyil. Onun intihar etməsi yalnız 1% ola bilər. Kəngərlinin digər rəfiqəsi, çempion, judoçu Gülsədəf Kərimova da açıqlama verib. Stat, Xalidə çox həyatsevər qadın, pozitiv insan idi. Onun bütün dostları yaxşı bilirdi ki, heç vaxt intihar etməz, bu mümkün deyil. İnsanların qucağına körpə verən insan idi, heç vaxt öz körpələrini qoyub çıxıb getməzdi. Statın sonu. Gülsədəf Kərimova son zamanlar mərhum ginekoloqun yoldaşı tərəfindən fiziki şiddət gördüyünü və depressiyada olduğunu da bildirib. Axırıncı dəfə 2 gün qabaq onunla danışmışdım, gülüb danışmışdıq. Bir müddət əvvəl də klinikaya getmişdim, gördüm ki, Xalidə çox arıqlayıb, mənə dedi ki, depressiyadayam. Evdə problemlərim var. Yoldaşı onu çox incidirdi, döyürdü, ona əl qaldırırdı. Evdə hər şeyi Xalidə edirdi, deyə Gülsədəf Kərimova vurğulayıb. Gəncə şəhər Gənclər və İdman İdarəsinin rəisi Həmid Nəsirov baş prokurorluqda dindirildikdən sonra saxlanılıb. Kütləvi informasiya vasitələrində verilən məlumata görə Nəsirov bu vəzifəyə 2020-ci ildə təyin olunub. Onun namizədliyi Gəncə şəhəri icra başçısının müavini tərəfindən irəli sürülüb. Həmid Nəsirov icra başçısının müavininin qohumudur. Xatırladaq ki, bundan öncə Gəncə şəhər İdman İdarəsində aparılan yoxlamalarla bağlı məlumat yayılmışdı. Ləğv edilmiş Beynəlxalq Mətbuat Mərkəzinin binası Azərbaycan Dövlət Nəşriyyatına verilib. Bundan sonra mərkəzin binasında fəaliyyət göstərən redaksiyalar Azərbaycan Dövlət Nəşriyyatı ilə müqavilə bağlayacaq. Məlumat üçün bildirək ki, Beynəlxalq Mətbuat Mərkəzi Prezidentin keçmiş köməkçisi Əli Həsənova məxsus idi. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin baş qərargahının açıqlamasına münasibət bildirib. Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva, Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisinin müavini Saak Saakyanın hərbi xidmətə çağırılan vətəndaşların valideynləri ilə görüşdə Azərbaycanın Qarabağ bölgəsində erməni müddətli hərbi xidmətçilərinin müddətdən artıq həqiqi hərbi xidmət qulluqçuları ilə əvəzlənəcəyinə dair məlumat verməsini şərh edib. Ermənistan kütləvi
informasiya vasitələrində ölkənin silahlı qüvvələrinin baş qərargah rəisinin müavininə istinadən yayılan bu məlumat bir mənalı şəkildə Ermənistan rəsmiləri tərəfindən Azərbaycan ərazilərinə qanunsuz hərbi birləşmələrin göndərilməsi ilə bağlı edilən növbəti etirafdır. Bu Ermənistanın 9-10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın kobud şəkildə pozulmasıdır. Xatırladırıq ki, sözgedən bəyanatın 4-cü maddəsinə istinadən Ermənistan silahlı qüvvələri Azərbaycan ərazilərindən çıxarılır və paralel olaraq bu ərazilərdə Rusiya sülhməramlı kontingenti yerləşdirilir. Tərəfimizdən bundan öncə dəfələrlə Ermənistan tərəfinin üç tərəfli bəyanatın müddialarını pozduğu, o cümlədən qanunsuz silahlı birləşmələrini Azərbaycan ərazilərindən tam çıxarmadığını bəyan etmişik. Hazırda Azərbaycan tərəfindən münaqişə sonrası mərhələdə münasibətlərin normallaşması və sülh quruculuğu istiqamətində addımlar atıldığı bir vaxtda Ermənistan tərəfinin belə bir yanaşması sonuncunun bölgədə sülh yox, gərginlik yaratmaq marağını açıq şəkildə nümayiş etdirir. Ermənistan rəsmilərinin bu açıqlaması Ermənistan tərəfinin sülhdən danışmasının riyakarlıqdan başqa bir şey olmadığını göstərir. Bu, həmçinin Ermənistan tərəfinin təcavüzkar siyasətinin bir daha açıq şəkildə təcəssümüdür, deyə Leyla Abdullayeva vurğuluyor. Azərbaycan gömrükçüləri tarixi əhəmiyyət daşıyan xeyli miqdarda predimentin ölkənin gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirilməsinə cəhdin qarşısını alıb. Gömrük komitəsindən verilən məlumata görə, komitənin Qərb Ərazi Baş Gömrük İdarəsinin Əməliyyat və Təhqiqat İdarəsinin Əməliyyat Şöbəsinə daxil olan məlumat əsasında Qırmızı Körpü gömrük postunda Azərbaycan ərazisindən tranzit keçməklə Türkiyədən Rusiyaya gedən Mercedes-Benz markalı yük avtomobili saxlanılıb. Yük nəqliyyat vasitəsinə gömrük baxışı zamanı avtomobil kabinəsi və qoşqusunun ayrı-ayrı yerlərində gizlədilən cəmi 15 ədəd polietilen bağlama aşkar edilib. Həmin bağlamalara baxış zamanı üzərində müxtəlif simvol və heroqlif olan 4 ədəd qızıl sikkə, üzərində müxtəlif simvol və heroqlif olan 20 ədəd gümüş sikkə, bürüncdən hazırlanan, üzərində şamdan simvolu olan 18 ədəd klon, eləcə də xaça bənzər 22 ədəd klon, üzərində simvol olan kub şəkilli 5 ədəd predmet, üzərində simvol olan 4 ədəd çox bucaqlı predmet, üzərində simvol olan 1 ədəd 8 bucaqlı predmet, üzərində müxtəlif simvollar olan 280 ədəd 4 bucaqlı predmet və nəhayət üzərində müxtəlif simvol və heroqlif olan 10.800 ədəd dairəvi şəkilli mis aşkar edilib. Mədəniyyət Nazirliyinin Dövlət Ekspert Komissiyasının rəyinə əsasən təqdim olunan predmetlər bizim eranın əvvəlləri və orta əsrlərə məxsus Roma İmperiyası və Bizans İmperiyası dövrünə aid olub tarixi, bədi, muzey, etnografik, arxeoloji əhəmiyyət kəsbidir. Faktla bağlı araşdırma aparılır. Əgər Rusiya ilə NATO arasında geniş miqyaslı müharibə başlasa, bu Ermənistan dövlətçiliyi üçün böyük təhlükə olacaq. Bu fikirləri erməni siyasi şərhçi Romella Mnatsakanyan bildirib. Türkiyə NATO-da ikinci güclü dövlətdir və böyük nüfuza malikdir. Rusiya ilə NATO arasında geniş miqyaslı müharibə başlayarsa, alyans Ankara'ya tam dəstək olacaq. Burdan isə Ermənistanda da revanşist qüvvələr qalib gələrsə, bu bizim dövlətin sonu olacaq. Ermənistanda dırnaqçı artsaxın ardıca yox olacaq. Biz Azərbaycanın növbəti qalibiyyətinin şahidi ola bilərik. Rusiyanın isə Ermənistan vicini olmayacaq, çünki başı özünə qarışacaq, deyə erməni ekspert qeyd edib. Vladimir Zelenski Ukrayna və Rusiya müharibəsindən danışıb. O bildirir ki, Ukrayna Rusiyaya qarşı müharibədə ağır itkilər verir. Amma biz bir nəfər itirir isə Rusiya 5 nəfər itirir. Bunu Zelenski NBC kanalına müsahibəsində deyib. Başa düşmək lazımdır ki, təkcə biz itki vermirik. Biz bir itirən də Rusiya 5 nəfər itirir. Belə mübarizə aparırıq. Amma ədalət naminə deməliyik ki, bizə çox çətindir. Bizim bir tankımıza qarşı onların 10 tankı, bir döyüşçümüzə qarşı onların 10 döyüşçüsü var. Çətindir, amma dözürük deyə Zelenski bildirib. Rusiyalı teleaparıcı Vladimir Solovyov özünü separatçı bandanın xarici işlər naziri kimi təqdim edən David Babayanla tam əlaqə verilişində müsahibə etdiyi üçün Azərbaycandan üzr istəyib. Babayanın Solovyovun verilişində ağzına gələni danışması bir qırağa, bu adamın efirdə peyda olmasının özü belə qəbul edilməz faktdır. Mən böyük siyasi sərf buraxdım. Bu mənim səhvimdir. Üzr istəyirəm və Azərbaycan tərəfinə efir verməyə hazıram, deyə Solovyov qeyd edib. Представитель Азербайджана, чтобы сохранить баланс и чтобы сделать это корректно. Я просто пытался это сделать по очереди, и это не получилось. И надо было, конечно, этот вопрос согласовать как с одной, так и с другой стороной, чтобы была журналистская объективность. Так что...
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 30-da Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Arabir gücənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 20-24, gündüz 30-33 dərəcə, Bakıda gecə 22-24, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sunu, nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çıxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 7-12, gündüz 20-25 dərəcə isti olacaq. Qeyd edək ki, küləkli hava şəraiti iyunun sonuna dək davam edəcək. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.